5 il ərzində daha çox boşananlar çoxdur. Başqa bir faktı da deyərdim ki, boşanıb yenidən birləşənlərimizlə çoxdur. Tutaq ki, ailə 3 il ailəli olub, boşanıblar. 2 ildən sonra təzdən bir yerə gəliblər. Yəni, Azərbaycanda boşanıb, təzdən bir yerə gələn ailələr, boşanıb, bir başqası ilə ailə quran tərəflər də var. Yəni, çəkişib bərkişənlər də var. Ancaq ümumən götürəndə, bəli, bu problem olaraq var və ümumən problem keçən əsrin 90-cı illərindən sonra yarandı. Düzdür, bunu bağlayırlar qloballaşma ilə, informasiya, texnologiya dövrünə daxil olmağımızdan. Çünki qloballaşma bilirsiniz ki, həm iqtisadi, siyasi və mədəni inteqrasiyadan söhbət gedir, unifikasiyadan söhbət gedir. Burada dəyərlərə, burada mədəni inteqrasiyadan söhbət gedir. Və bunlar da əlbəttə bir toplumun, bir cəmiyyətin bütün mədəni sferasına, adət-ənənəsinə, dəyərlərinə təsir göstərir. Yəni, dünənə qədər ailə bizim üçün müqəddəs idi, bu gün də müqəddəsdir. Ancaq bugün görürük ki, bu müqəddəsliyə müdaxilə edən məqamlar çoxdur. Nəzərə alın ki, bugün ailə quranlar əksəriyyəti keçən əsrin 90-cı illərində doğulan gənclər yeniyetmələrdir. Və keçən əsrin 90-cı illərindən sonra da bizim ailələrdə uşaq sayı azalmağa başladı. Bugün ailələrdə 2, 3, maksimum 4 uşaq ola bilər. İndi istisnaları qoyaq qıraq, ancaq normalda 1, 2, 3 uşaq var. Və əlbəttə bir uşaq sayının az olması valideynlə uşaq arasında emosional bağın sıx olmasına gətirib çıxarır. Bugün ailə qurulur, konflikt yaranır, valideyn bəzən bilməyərəkdən problemi çözmək yerinə deyir, uşağımı gətirim, evimdə saxlayacaqam, deyir, mən özüm baxacaqam. Yəni, məsələyə məişət səviyyəsindən bəzən yanaşırlar. Bu da çox böyük bir problemə yol açır. Bəzən valideynlər öz dövründən və yaxud yanaşmada müəyyən qədər subyektiv yanaşma səbəbindən görürük ki, ailəni düzəltmək yerinə ailə dağılır. Biz çox vaxt belə vaxtda biz sual veririk ki, yaxşı, siz ailə quranda heç mi problem yaşamadınız? Doğrudan mı siz ailə qurdunuz, uşaqlar dünyaya gəldi, uşağı böyütdünüz, indi uşağın ailə qurub problem yaşadı. Bu qədər siz zaman keçirdiniz, heç mi sizin aranızda söz söhbət olmadı, heç mi problem yaşamaz? Yaxşı, problem yaşadınızsa necə həll elədiniz onu? Necə olur ki, orada həll elədiniz, burada uşaqlarınızın kiçik bir problemi olanda bunu həll etmək yerinə ayırmaqla və yaxud problem dərinləşməklə bunu yəni, belə gözləməyə çalışır. Məsələdən çıxış yolu tapdınız. Burada bilirsiniz, mən düşünürəm ki, bununla bağlı konkret bir konsepsiya olmalıdır. Bəli, bu həmin konsepsiya dəyərləri də özündə ehtiva eləməlidir, zamanın çağırışlarını da özündə birləşdirməlidir. Bütün bu məqamları özündə ehtiva eləməlidir. Və əgər belə olarsa, mən düşünürəm ki, ailəni qorumaq mümkün olacaq və bir məqamı da qeyd edim, bu çox vacib məqamdır. Mən düşünürəm ki, biz bu məqama diqqəti daha çox yönəlsək, problem müəyyən qədər həllini tapar. Bu nədən ibarətdir? Evlənməmişdən öncə psixoloji dəstəyin göstərilməsi, ən azından psixoloji müəyyənənin aparılması və bunda əlbəttə kriteriyaları bəlli olmalıdır. Hansı metodika ilə aparılacaq, hansı testlərlə aparılacaq və nələr burada aşkar olunacaq. İkinci bir tərəf, boşanma ilə bağlı müraciət edən tərəflərə, söhbət məhkəmə instansiyasına müraciət etdikdə, həmin fərdlərə psixoloji dəstəyin göstərilməsi. Bu iki məqamı tutmaqla biz düşünürəm ki, boşanmaların və sağlam təməl üzərində ailə qurulmasının zəminini hazırlaya bilərik.